yaradıcılığın, incəsənətin və yaradıcılığın bütün sahələrində trenddə olmaq lazımdır, mövzuları tutmaq lazımdır. Və mən, Həmid, xatırındadırsa, biz televiziya fəaliyyəti ilə yanaşı bir müddət sərgilərin təşkili ilə də məşğul olurduq. Bir dəfə o sərgini yəni, izləməyə gəlmiş iki əcnəbinin söhbətini eşitdim. Yəni, onlar bilmirdilər ki, mən onların dilini anlayıram. Amma öz aralarında deyirlər ki, bu xalq gerçəkdən də fövqəladə istedadlı bir xalqdır. Yəni, bunu onlar deyir. Mən də əlbəttə ki, razılaşıram. Çünki Azərbaycan yaradıcılığının elə bir sahəsi yoxdur ki, ta qədim xalçaçılıqdan tutmuş üzvləri elə musiqimizə qədər, bu simfonik musiqidən bayaqları söz düşdü. Elə bir sahəsi yoxdur ki, orada dünya miqyasına çıxaracağımız simalar olmasın. Bəli, ədəbiyyatda da çoxdur. Bizim ədəbiyyatda çoxdur. Ədəbi proses. Müasir ədəbiyyatdan biz danışmaq istəyirik axı. Müasir ədəbiyyatda hadisəyə çevriləcək bir əsər varmı? Yəni, Azərbaycan miqyasında hələ deyirəm, belə bir ifadə var, Biləcərdən o tərəfə keçən əsərlər varmı? Yəni, əvvəl özümüzdə, sonra isə... Mənə gəl ki, əvvəlcə sujetə baxaq, sonra mövzunu davam etdirərik. Əlbəttə, baxaq. Dünya ədəbi trendləri Azərbaycana gəlib çatırmı? Müəlliflərin zövqü, seçib incələdikləri mövzular nə qədər müasirdir? Nə dərəcədə müasir oxucunun marağına, tələbinə uyğundur? Müasir dünya oxucusu smart, yəni ağıllı mövzulara meyillidir. Müəlliflər indi öz əsərlərinin təkcə ilə bədii tərəfi ilə kifayətlənmirlər. Elmi ixtiralar, smart texnologiyalar indiki bədii mətnlərdə geninə boluna əks edilir. Ən yeni ixtiralar alimlərdən sonra buraxılır yazarların öhdəsinə. Yazarlar öz əsərlərində bu mövzuları həyatın sınağına buraxır. İnsan psixologiyasının süzgəcindən keçirirlər. Ancaq bu vacib sahə ədəbiyyatımızda hələ də pasportlaşmayıb. İstisnalar var, ancaq yetərincə deyil. İndi dünya ədəbiyyatında gedən proseslərin Azərbaycan ədəbiyyatına nə kimi təsiri məsələsində ola bilsin ki, biz biraz ləngiyirik. Bilirik ki, dünya ədəbiyyatında da indi ümumi elə proseslər gedir ki, elmlə ədəbiyyatın vəhdəti və elmi kəşflərin, gələcək barədə proqnozların ədəbiyyatda əks olunması və xeyli dərəcədə informasiyanın məhz ədəbi əsərlər vasitəsilə çatdırılmasına üstünlük verir. Məsələn, Da Vinci-nin kodu kimi əsərlərdə hədsiz sən intellektual, hədsiz məlumatlı olmalısan ki, bu tipli əsərlərin məğzində duran məsələlərdən xəbərdar olasan. Qorxulu ədəbiyyat janrı bəzi ədəbiyyatlarda önə sıçrasa da, Azərbaycan ədəbiyyatında buna layiq bircə nümunə belə tapa bilməzsiniz. İnsanın, millətlərin qorxu kompleksləri, müxtəlif fobiyaları, misal üçün Stephen King-in yaradıcılığında ön sıradadır. O, adi Amerika vətəndaşının şuur altındakı fobiyaları böyük məharətlə tapıb üzə çıxarır, ədəbi mətnə çevirir. Folklorumuzda bu cür qorxulu nağılların tək-tük nümunələri bəli, mövcuddur. Ancaq müasir yazarlarımızın biri belə bu vacib sahədə öz qələmini sınamayıb. Belə davam etsə, heç sınamayacaq da. Keçək ədəbi dekonstruksiyalara. Köhnə əsərləri dəyişib yeni məzmunda oxucuya təqdim etmə indiki dünya ədəbiyyatının ən böyük nailiyyətidir. Bu innovativ cəhətlər də kiçik istisnalarla ədəbiyyatımızda gözə dəymir. Yazarlarımız, xüsusən gənclər, buna laqeyd münasibət sərgiləyir. Köhnə mətnlərlə işləməyi bacarmırlar. Halbuki tanış ədəbi mətnlərə ikinci nəfəs vermək bizə bugün hava su qədər lazımlıdır. Ədəbiyyatın oksigen ehtiyacı məhz burada yaradılır. Fantazi janrı da yazarlarımız arasında qəti populyar deyil. Son 10 ildə yazarlarımız bircə dəfə də fantastik mövzuya belə müraciət etməyiblər. Ümumiyyətlə, bizdə axı ədəbiyyat indi xeyli dərəcədə öz populyarlığını itirib. Bir tərəfdən biz bunu ədəbiyyatçıların üzərinə yıxırıq, dəyərli əsərlərin olmaması ilə günahlandırırıq. Amma digər tərəfdən də hesab edirəm ki, bu ümumi bir problemdir. Yeni texnologiyaların, internetin yaranması ədəbiyyatı bir qədər arxa plana keçirib. Tarixi, bioqrafik mövzular çağdaş dünya ədəbiyyatında indi bir başqa cür işlənilir. Məşhur bioqrafiyaların, tarixi hadisələrin saxta, yalançı, aldadıcı versiyaları indi dünya yazarları arasında xeyli məşhurdur. Misal üçün, Napoleon Bonapartın alternativ və aldadıcı bioqrafiyaları indi kitab bazarlarında özünə xeyli alıcı toplayır. Azərbaycan yazarı isə bu vacib sahədə də gerilik nümayiş etdirir. Ənənəvi bioqrafiya janrından kənara çıxa bilmir. Tarixi mövzular orta əsr mirzələri səviyyəsində həll edir. Daha doğrusu, heç nə həll etmir.
Ədəbiyyatımız hələ də çox millidir. Daha dəqiqi milli yox, əyalət mənşəlidir. Mövzuları arxaik, darıxdırıcıdır. Kənd mövzusunu qaçqın taliləri ilə əvəzləmək cəhdləri uğursuz görünür. Multikulturalizm ölkəmizdə geniş təbliğ edilsə də, ədəbiyyatımızda özünü əks etdirmir. Misal üçün, məşhur Hind yazarı Salman Rüşdü Qızıl Ev romanında Barack Obama Amerikasını gözəl təsvir edib. Üfüqlərdə görünən Trump təhlükəsindən oxucularını bəri başdan məlumatlandırıb. Bu cür öncə görmə nümunələrini ədəbiyyatımızda axtarmayın. Yoxdur. Biz ancaq keçmişlərdə, köhnə mövzularda işlənirik. Bizdə öncə görmələr yox, keçmişi görmələr var. Mistik, paranormal mövzular, yad planetlilər barədə roman və hekayələr indi dünyada aparıcı mövzu olsa da, ədəbiyyatımız bu ədəbi trendlərə qarşı ağız büzməklə məşhurdur. Müasir ədəbi trendlərlə ayaqlaşmayan gənc yazarlarımız çıxış nöqtəsini Cəlilə, Axundova, Sabirə qayıtmaqda görür. Poçt qutusu, Novruzəli kimi köhnə mövzuları yenidən dirildirlər, ancaq bu, plagiat təsiri bağışlayır. Dünya ədəbi trendləri bu vaxt qalır bir kənarda. Azərbaycana gətirilmir. Gənc yazarlar özlərini klassiklərlə səhv salıb xalqı aşağılamağa başlayırlar. Öz uğursuzluqlarının səbəbini milli mənəvi dəyərlərimizdə axtarırlar. Bu, kör davanın sonunda işıq varmı? Əlbəttə var. Dünya ədəbi prosesinə diqqətimizi artırmalı, müasir trendləri Azərbaycana gətirməliyik. Bəli, təsvirdə də gördüyünüz bəzi müasir gənc yazarlarımızı, onlar kifayət qədər tanınan və kifayət qədər istedadlı yazarlardır. Amma bütövlükdə yenə də, Həmid, söylədiyim kimi, bugün üzdə olan yazarlarımız çoxdur, gənclər çoxdur, amma yenə də hadisəyə çevriləcək bir əsərlər meydana çıxmır. Sən necə bilirsən, Həmid, istedad kifayət eləyirmi? Mən sujetin təqdimatında dedim ki, bəli, biz çox istedadlı xalqıq. Hmm. Bax, yazıcı, yaxşı yazıcı olmaq üçün istedad kifayətdirmi? Ədəbi standartlar vardır və bu ədəbi standartları biz təyin etmirik. Dünya ictimaiyyəti, dünya oxucusu, dünya tənqidçiləri, ədəbi tənqidçiləri, bir də sözsüz ki, yazarları təyin edirlər, təsdiq edirlər. Ədəbiyyat beynəlxalq prosesdir. Tək bircə bir xalq çərçivəsində deyil və ona görə də beynəlxalq brendləri tapmaq lazımdır, trendləri tapmaq lazımdır və bu trendləri, yəni axınları gətirmək lazımdır Azərbaycana. Xatırlatmaq istəyirəm ki, bizim bütün böyük yazıçılarımız həmişə dünyada nə yaxşıdırsa onu tapıb öz ölkələrinə gətirirdilər. Bizdə ədəbiyyatda bizə nə üçün böhran yaranıb? Çünki biz prosesdən, dünya prosesindən, dünya ədəbi prosesindən kənarda qalmışıq. Əvvəl SSRİ çərçivəsində bəli, müəyyən çox ciddi, böyük bir SSRİ ədəbiyyatının içində biz qaynayırdıq, orada nəsə yaradırdıq. Bax, bu beynəlxalq məkanımızı biz itirdik, yəni arenamızı itirdik. Yəni yazıçının öz arenası olurdu, arenada o öz işlərini görür və bu arena yoxdur. Yəni beynəlxalq standartdan ayrılmaq. Onun üçün də bax, burada sən yaxşı da buyurdun, bax, bizim istedadlı yazıçılarımızın simalarını da biz göstərdik. Bəli, onlar, bəli, qələmləri yaxşıdır. Nə çatışmır, üslub çatışmır. Bax, orada görür, bəli, qorxulu roman, təkçi roman yazmıyın, bilin nə yazırsınız. Mövzu qıtlığı da yoxdur, üslub, necə yazmalısınız. Bax, dünya oxucusu üslubları sevir, ədəbiyyat müəyyən qədər üslub. Aydın bilin ki, nəyi yazacaqsınız. Qorxulu romanlar nöş yazmırsınız, niyə yazmırsınız? Niyə fantastik əsərlər yazmırsınız? Niyə yalancı bioqrafiyalar yazmırsınız? Niyə tarixi əsərlər... Yalancı bioqrafiyalar biraz negativ təsirat yaradır, Həmid. Amma sujetdə bunun izahı kifayət qədər yaxşı verilibdir. Gerçəkdən də nə qədər tarixi şəxsiyyətlərimiz var. Elə bugün qətl edilmiş, yəni tarixə baxanda, Sisyanov haqqında nə qədər maraqlı... mövzular, yəni maraqlı şeylər, kitablar yazmaq olar. Təkcə o yox, ümumiyyətlə belə tarixi personajların, yəni bunun üçün tarixi biliklər lazımdır, bunun üçün çox dərin savad lazımdır. Yazıcı bir gün savadlı olmalıdır, təkcə istedadla kifayətlənmir. Gəlir bir nəfər, deyir mən istedadam. Bəli, istedadsız da, təkcə istedad azdır indi. İndi gərək ağıllı adam olasan, ziyalı olasan, savadlı olasan. Belə, yəni çətin məsələdir, belə başa düşdüm. Yazıcı olmaq çox ciddi bir mütaliə və background, belə deyək də, özül tələb eləyir.